Sen burada ne işin var? Ha, demirsen görünü var. Ferhat, biz danışmalıyıq. Sen çok vacib söz deməliyəm. Ay kız, bura danışması yer değil. Çıx ki, sonra danışarız. İmkan vermirsən axı sözümü edeyim. Sözümü edeyim, sözüm edeyim. Sənə dedim ki, sonra danışarız. Başa düşdüm, indi çıx gedin. Mən hamiləyəm. Mən hamiləyəm. Ay kız, başın xarab olub sənin. Sən heç bilirsən nə danışırsan, ha? Hə? Mən bilmirəm. Ferhat, mən bilmirəm neyini. Mən bilmirəm neyini. Gəlmişəm ki, danışaq bu məsələni. Bura, bu məsələni danışmaq üçün yer deyil, indi. Bəs harada yer? Uyğun deyil, sən get. Mən gələrəm, danışarım. Bırak kızın qolunu. Aysu, kimdir bu? Hı? Ne inirsiniz burada? O adamdı, hə? Siz kimsiniz? Aysu, ne deyir bu? Heç kim deyil. Gedək buradan, ne olur. Gedək buradan. Heç yerə getmirəm. Danışmaq istəyirəm. Siz kimsiniz? Mən sizi tanımıram. Danışlası heç bir sözümdə yoxdur. Aysu, sən nə inəmək istəyirsən? İş yeri deyə bura. Bilirəm. Çıxın gedin buradan. Gedirik. Dedim, çıxın gedin. Aysu, bir dəqiqə deyən. Siz ne inirsiniz? Hı? Bu işin axırı necə qurtaracaq? Heç bilirsiniz bunu. Başa düşürsünüz. Biz gedək. Biz gedək, nə olar? Sonra danışarıq. Biz gedək. Xahiş edirəm. Ferhat? Nəsə bir problem var. Nə olub? Yo, yaxşı da hər şey. Elə mən də sizin yanınıza gəlirdim. Yaxşı. Sən keç içəri, mən də gəl. Aşı, niyə qoymadın gəlin danışın? Haradadır? Kim haradadır? Atam haradadır. Dedi nə ona? Danışdı nə atam hər şeyi? Ay qız, atan zatı yoxdur. Heç kimə heç nə deməmişəm. Gördüm telefonla danışırsan. Çarəsizsən dalınca düşdün. Sən mənə güdürsən? Ha. Nə istəyirsən, nə sən məndən? Niyə məni güdürsən? Niyə qarışırsan həyatıma? Nə həyat? Hansı həyatdan danışırsan? Bu həyatda sən tək deyilsən. Atan, qardaşın, nənən. Bildin? Nə olsun? Sənə nə dəxli var? Aysu, sən imkan ver, mən oğlanla danışım. Uşaq istəmirdi, hə, razı deyildi. Əşi, sənə nə adiyyatı var? O uşaq istəyir, istəmir. Niyə qarışırsan axı sən mənim həyatıma? Ay qızım, niyə tərs deyilirsən? Aysu, birazdan her şey bilinecek. Gec olacak ondan sonra. İmkan ver, sana kömək eləyim. Özün de görürsen ki, çaresizsən, heç şey eləyə bilmirsən. Sən özünü mələk kimi göstərirsən, ha? Güya başa düşmürəm sənin fikrimi. Hamımızın yanında özünü yaxşı göstərirsən. Həbəkə sənə ana da deyim. Lazım deyil. Mənə ana demək lazım deyil. Mən bunu heç vaxt səndən istəmərəm. Sadəcə sənə kömək eləmək istəyirəm, kızım. Başqa bir şey istəmirəm səndən. Görürüm, nə eləsəm də sənə xeyri yoxdur. Çünki sən məni eşitmək istəmirsən. Bax, bunu düz dedim. Səni nə eşitmək istəyirəm, nə də görmək istəyirəm. Çünki sən mənim üçün heç kimsən. Düzdür. Cavit, açsın. Yemeği hazırlayın ya. Esra, istemiyorum. Danışmayacaksın. Axı dünenden narahatam. Ne oldu? Atan ki ne dedi? Hiç yüzüme de bakmadı. Bes, anan gel. Onlar. Ne desinler?
Atamı heç kim, heç cürə razı sala bilmir. Danışmır məndən. Qəbul eləmir. Cavid, bəlkə bizi görsə... Gücüm, nə sizi görsə? Ha? Deyirəm, mənim üzümə baxmır. Hələ gedin deyim yanımda ailəmi gətirmiş, hə? Yox, ey. Deyirəm, yəni, Afaq nəvəsidir də, görsə ürəklər də yumşalar. Gücüm, nə olub sənə? Bir gün səbr eləyə bilmirsən sən. Deyirəm, bir vəziyyəti düzəldim, arama atamla düzəldim, sonra sizə aparacam da. Biraz səbr elə, düzələcək. Başa düşmürsən, mən bilmirəm deyiniyim. Afaq uşaq deyil, hər şey başa düşür. Mən çarəsiz qalmışam. Gücüm, məni də başa düşün də. Deyirəm ki, indi vəziyyət o deyil, məni qəbul eləmir. Biraz səbr eləyin, düzələcək hamısı. Sizlə aparacam ora. Yaxşı. Evə də pasarlıq eləmək lazımdır. Salam. Salam kızım. Götür bunu. Siz ikiniz gedərsiniz bazarlığa. Mənim işim var, çıxıb gedirəm. Axşam ola bilsin ki, evə gəlmədi. Nədir? Yenə orada qalacaqsan? Ha, nədir ki? Heç nə. Deyirəm, birdən yadıva düşər, bizi də apararsan. Qızım, yaxşı. Nədir, səhv deyirəm? Səhv deyirsən. Mən nə vaxt lazım olacaq, onda da sizə aparacam oraya. Eşitdin məni? Sən görürsən bunu da aşağıda? Onda başa düş də, darıxır. Narahat olun, mən ondan danışarım. Mən çıxaram. Özün də fikir ver. Bu geyimdə çıxmasın çölə. Deyirəm, evdə yoxdur təzə gəlin. Gəlib ən azından bir xoş gəlmisən deyərdi. Bir salamlaşardıq, tanış olardıq, göz aydınlığı verərdim. Bəxtəvər imiş xanım. Nə göz aydınlığı? Sən də. Duldum. Bizdən gəlib eşidərik. Yoxdur evdə. Gedib. Özə deməyib ki, hara gedir. Ay xanım bacı, valla incimə ginəni. Oğlun üz verib də buna da. Yoxsa gəlinin hünəri nədir ki, qaynanadan icazəsiz evdən çölə çıxıb gedə, hə? Bax, mənim gəlinim eləsə, valla ayaqlarını sındırır. Aysu! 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 Nə olub Aysu'ya? Hardan gəlirsiniz belə? Aysu niyə əsəbləşdi? Bilmirəm nə olub. Mən bir qalxım yuxarı qıza baxım. Gülzar. Təzə gəlin sənsən. Sən nə işin var burada? Xanım bacıgilə gəlmişəm. Səndən heç soruşmuram. Maşallah, görürəm evlənmisən. Allah xoşbəxt eləsin, Allah bəxtəvər eləsin, ay qız. Başa can ol ginən. Bəxtəvər yoxuyursan mənə, Dilara. Ayıb deyə, neçə il qonşum olmuşsan sən mənim. Mənim nələr çəkdiyimi gözünlə görmüsən. İndi oturub bəxtəvərçili yoxuyursun. Nə bilim, ey vallaha, ay Gülzar. Ərin ölən kimi ər tapdım, maşallah. Deyirəm, kiçik oğluvu da gətirmisən bura. Hə? Qızın ardadır, ər evindədir hələ. Dilara, atmaca atmam. Əri türmədən çıxmayıb ki. Dilara, bəsdir. Ay qız, mən atmaca atıram, heç ağzımı açdım ki mən. Sən heç ağzı açmırsan ki, bəs niyə gəlmirsən bura? Həb səsimi qaldırma. Mənə bax,
Biz heç danışmamışıq. Sən məni tanıyırsan, nə də mən səni tanıyırım. İşittin məni. Xanım xalaya da belə deyərsən. Mən səndən xahiş eləyirəm. Bax, xahiş eləyirəm səndən. Cəni, tanımırsan məni. Nə sənə necə deməyim, mən tanımıram səni. Nə deməsin mənə? Nə olub? Nəyi deməsin mənə? Hə? Siz bir-birinizi tanıyırsınız? Söz soruşuram mı sizdən? Siz bir-birinizi tanıyırsınız? Gülzar, gel. Dilara mənim köhnə qonşumdur. Hə, düz deyir, biz qonşu olmuşuq. Bəs sən nəyi deyirdin? Nəyi deməsin mənə? Bu evin işi qutarmır da, sənə qurban olum. Axşama nə bişirək? İş Cavitdən də soruşmadım. Nərgizdən soruş da, o bilər. Nərgiz? Nərgizin nəyinə lazımdır? Bu nə söz desin, danışırsın? Nə bilim? Axşam həyətdə... Yaman dərtləşirdilər, görmədin? Yox, görmədim. Nə danışırdılar ki? Nə bilim, yanlarındaydım. Deyirəm, yəni ehtiyatda olmaq lazımdır. Əvvəl Sevirdaxın Ərgizi, deyirəm, təzdən bir də vurlar qıza. Ay qız, ağzından yel aparsın, o nə sözdür? Bircə bu qalmışdı. Bax da, məndən deməkdir. Nərgizi görəsən elə. Oturub elə qəşək danışır ki, Cavid çox peşman olub, nə bilim, nə olub. Yaxşı. Mən Cavidlə danışaram, görün, bu nə söhbətdir. Sən ölməyəsən, bu Nərgiz də keçib də boğazımıza. Günah hamısı atondadır. Əri ölüb, Allah rəhmət eləsin. Elə bil, mən yetimdaram. Əbalam, yola sal çıxsın, getsin də. Görərsən, atam heç kimi yolan salan deyil. Elə axırda Kamranla məni qovacaq bu evdən. Ay qız, boş-boş danışma sən Allah. Ay xanım bacı, o vaxt bu Gülzarın bir baldızı var idi. Onun başına bir iş gəlmişdi də, belə biyabırçılıq olmuşdu. Hə, söz-söhbət yayılmışdı. Nə iş idi ki o? Nə bilim, eyvallah. Evə adam girmişdi, qızı biyabır eləmişdi də. Hə, yəni, qutarıb o söz-söhbət, çoxdan qutarıb. Amma Gülzar narahatdır da, deyir ki, bu söhbəti danışma. Yəni, burada nə var ki? Heç nə var. Allah mərdüm azara lənət eləsin. Nəysə, sən çöldən gəlmirsən, ged rahatdan. Yaxşı. Hə, Dilarə, uşaqlar necədir? Məktəbə gedirlər? Hə, şükür, yaxşıdırlar. Dilarə, indi mənə de görüm. Mən uşaq deyiləm. Başa düşdüm ki, bu baldız məsələsi deyil. De görüm, mənə Gülzar nə deyirdi? Bilim ya, ay xanım bacı. Valla, sənə də heyfim gəlir, ey. Heç siz Nailiyə yaraşan ailə də öyle olar. Danış. Hansını danışım, bilirəm ki. Hamısını danış. Danış görüm nə bilirsən. Ay xanım bacı. Deyirəm, varın həyatı kino deyə, kino. Kino deyirəm sənə.
Ha, bu Gülzarın əri o vaxt çıxıb gedmişdi Ursiyyətə. Oradan pul göndərirdi, bunlar da dolanırdılar da. Sonra bədbəxt öldü orada Ursiyyətdə. Oh. Öləndən sonra da bu anasının ürəyini partladıb öldü. Sonra bir qız peyda oldu, gəldi. Əvvəl-əvvəl qonşulara dedi ki, bacım qızıdır, yoxsa rəfiqəmin qızıdır, bilmirəm. Amma qız abırsızın biri idi. Çox bərbad geyinirdi, rüsvay olmuşdular, mələdə rüsvay. Gecə-gecə o pis-pis yerlər var, oralara gedirdi. Sonra bir də xəbər tutduq ki, xəbər çıxdı ki, oğlan, oğlu da onun qızını, bacısını haradasa hamamda mı, inə bilim evdə mi, haradasa yeznəsi ilə tutub, qızı vurub öldürüb. Ha, düşdü türməyə. Nə bilim, deyirəm də bu elə bunun öz qızıymış, amma başqa kişinə. Ay, sən Allah, day bəsdir. Danışma. Pis oldum mən. Pis oldum. Atam gəlməyib hələ? Yox, hələ gəlməyib. Nə olub, nəsə problem var? Atamla mənə barəmə danışdın. Nədir fikri, nə eləmək istəyir? Sən Nərgizlə nə işin var? Nə Nərgiz, başa düşmədim. Nəyə başa düşmədin? Nərgizi deyirəm. O qız Fərri başda adam deyil. Ondan uzaq ol. Nə olub ki Nərgizə? Mən sözümü dedim də, o vaxt atan imkan vermədi onu burdan rədd eləyim. Keçdi boğazımıza. Mən nə deyirəm, sən nə deyirsən, öz məsələm qalıb qıraqdasan, mənə durub Nərgizdən danışırsan. Atamdan danış mənə. Nədir, nə fikri var, neynəmək istəyir? Nə vaxta qədər mənim üzmə baxmayacaq? Nə vaxta qədər mən bu evə qonaq kimi gəlib gedəcəm? Cavi, niyə belə hövsələsizsən? Mən heç bilmirdim sən belə hövsələsizsən. Valla, mən nə vaxta qədər səbr eləyim axı, hə? Görmədin səhər elədiyi hərəkəti. Mən gələn kimi süfrədən qalxdı, getdi. Oturmaq istəmirdən məndən bir süfrə arxasında. Gəldim, üzr istədim. Da başqa nə eləməliyəm axı mən? Niyə belə eləyir bu adam? Darıxma, düzələcək, valla düzələcək, Cavid. Heç nə də düzəlib eləməyəcək. Bilirsən nə var? Qoy gəlsin. Oturub qabağında söhbət eləyəcəm. Belə davam edə bilməz. Cavid, ana qurban olsun sənə. Belə danışma da, sən belə danışanda mən qorxuram axı. Bilirsən ki, atan əsəbidir. Nəsə bir ağır söz deyər sənə. Sən də inciyərsən, qurban olum, eləmə belə şeyi. Ağır söz deyər. O şillədən ağır nə ola bilər, ana? Hı? Ya o səhər elədiyi hərəkətdən ağır nə ola bilər? Hamının yanında bir ağır elədi mənə. Saymadı. Başqa nə eləyəcək ki? Qovacaq, qovsun. Elə demə, qurban olum sənə. Elə demə, başıma dön. Niyə ki? Niyə? Elə mən də bunu istəyirəm. Qoy gəlsin, oturub danışaq. Ya məni qəbul eləsin, bu məsələni bir dəfəlik bağlayaq. Ya da qovsun, mən də bilim ki, bundan sonra nə artıq atam var, nə də ailəm var. Əsəl. Getdi qonağım. Gəlməz olaydı. Niyə? Vüqar bilir sənin keçmişini. Dilara danışdı mənə. Hər şeyi bilirəm. Xanım xala. Kəs səsini, mənim adımı çəkmə. Oğlumu necə yoldan çıxartmışsan, hə? Vüqarı necə aldatmışsan? Mən heç kimi aldatmamışam. Siz məni tanımırsınız, niyə belə danışırsınız? Tanımırdım, amma indi lap yaxşı tanıdım. Gözüm açıldı,
Utanmırsan, yeke arvatsan. Ailelikce min cüre hokkadan çıkmışsınız. Aysun yanında böyle danışmayın. Dilara size ne deyip bilmirəm. Her şey yalandı. Yalandı? Oğlun kızımı öldürmeyip belki. O da yalandı. Ne? Kızın yeznesiyle gezirmiş. O da yalandı. Siz necə ailəsiz? Xanım, xahiş edirəm, belə danışmayın. Nədir? Ağzımı bağlayacaqsan? Hə? Cavab ver də. Hər kişidən bir uşaq doğumsan. Bu da yalandı. Allah ağır gedə, belə danışmayın. Siz heç nə bilmirsiniz axı. Mənə ağıl öyrədirsən sən, Allaha sənin elədiklərin ağır gedər. Arvad elə sözlər danışdı ki sizdən. Qanım dondu. Gedib özünə yaraşan ailə tapa bilmirdin. Elə yapışmışsan vüqardan. Sən bizim ailəyə layiq adam deyilsən. O da özü də gəldi. Sənin bunun keçmişindən xəbərin var? Gətirib salmışsan ailənin içinə. Ana, nə olub? Nə danışırsan? Arvadından soruş. Amma o sənə deməz. Qoy mən deyim. Mən bir dəqiqə də olsun burada qalmaq istəmirəm. Bir danışın görüm, nə olub da burada? Sən bilirdin arvadının keçmişini. Ana, hansı keçmişi? Mənə lazım olanları mən bilirəm. Mənə başqa heç nə lazım deyil. Elə bir sənin dil və ağzını bağlayıb, bir öyrən gör ki, nə öyrənmişəm də. Bayaq Dilarə gəlmişdi, qonşu olub bunlarla. Arvad nələr danışdı bunlardan, nələr? Qanım dondu, xəcalətdən yerin dibinə girdim. Sən bunu gətirmişsən uşaqları analıq eləməyə? Qurban olsun ana, mən nə isə bilməsəm, heç bir adım atmaram. Deməli, bilirdin, hə? Sən də bilirdin. Allah bunu xəcalətdə eləsin. Mənim gül kimi balalarıma gətirmişsən ki, bu analıq eləsin. O özü heç öz uşaqlarına yiyə dura bilmir. Ana, sən onu yaxşı tanımırsın. Tanımırdım, amma indi tanıdım. Sən bilirdin ki, bunun oğlu pozğunluğa görə bacısını öldürüb. Bu anadır. Ana, xətrinə deymək istəmirəm. Yaxşısı bu dedi, söhbəti qutaraq. Bağla söhbəti. Mən onda bu söhbəti bağlayaram ki, o qadın evdən çıxıb getsin. Biyabır eləmə bizi el içində. Rüsvay eləmə. Mənə heç kimin fikri maraqlı deyil, ana. Mənə maraqlıdır. Bu qadın bu evdə qalmayacaq. Sən əsəbsən, sonra danışam, yaxşı? Göndər onu bu evdən çıxıb getsin. Qulaqız. Heç eşitmək istəmirəm, Rüqar. Mən gedirəm. Sən hara gedirsən, ha? Sən heç yerə getməyəcəksən. Sənə dedim fikir vermədən, əsəbi danam. Əsəbidir. Bilirsən mənə nələr dedi. Mən bu sözləri eşitməyə gəlməmişəm. Mən bunlara layiq deyiləm. Bilirəm, ha, güzəl. Sən onlara layiq deyilsən. Fikir vermə, yaxşı qadındır. Eləmə, onlar. Rüqar. Mənə ana dedi ki, sən necə anasan? Mənə deyir, sən necə anasan? Mən... Nərmin üçün nələr dedi? Mənim balam üçün nələr dedi? Mən bunları dözə bilmirəm. Mən bilirəm, nə çəkmişəm. Mən iki balam, dur bana vermişəm. Mən çəkdiyimi çəkmişəm məndən bərabər. Heç kim heç də çəkməyəm. Bir dəqiqə qalmaq istəyəm, rəxdiyim. Sınav, yaxşı, sakit ol. Fikir verin buna. Sən mənim tanıdığım ən yaxşı. Anadan deyiləm mən. Mən balalarım yoxdur. Yaxşı. Sakitləş. Sakitləş, mən istəmirəm. İnanmışdım həmən sənə. Mən bilmirdim ki, sənin ailəmin xəbəri yoxdur. Mən bilsəydim, gəlməzdim bura. Gürsən, mən onsuz da bilirdim ki, belə olacaq. Bilirdim bunları. Səhv məndədir.
Bağışlamam, ne olur. Sev sende değil. Sen benim sahibimdi. Ben gelmemeliydim. İnandım, dedim gelip kömeyeyim sana. Uşaklarla başa çıkasa. Bacar Murat. Koy çıkım gedim. Ben burada kalmak istemiyorum. Ben zaten ölmüşüm. Ölmüşüm. Ben bağlarım ölenden sonra ben ölmüşüm. Ben yaşamıyorum. Gelip burada da artık sözler işitme istemiyorum Yukarı. İstemiyorum. Güzel. Hiç kez sana hiç ne diyebilmez. Ben seni yapmayacağım. Ben seni buraya getirdirmemişim ki sen böyle her gün bir şeyler işlesen. Fikir verin. Ben sen yandım. Hiç kez de bu evde benim yanımda sana hiç ne diyebilmez. Başa düştün mü? Şimdi bu geleceği bizim evimizden. Gedecek. Ne oldu? Hele gitmeyip o. Açsın otağları. Neveme değme. Kızım, kalk otağını. Ben nenenin ayrıca danışacağım. Ana. Ben sana başa düşürüm. Yəqin sen onu yaxşı tanımırsan. İndi ne işləyirsən bilmirəm, heç nə deyə bilmərəm. Ama onu demək istəyirəm ki, eğer ben bu kadına ailem deyirəmsə, eğer bu kadını ben uşaqlarım yaşadığı eve getirirəmsə, deməli o buna layiqdir. Sən indi mənim sözümü yerə salırsan, rədd elə dedim. Sözümü tapdalayıb onu yenə bu evdə saxlayırsan. Anam, mənim gözəl anam. Sən mənim anamsan, sən mənim böyüyümsən. Mən sənin sözünü yerə salmaq istəmirəm. Ona görə də gəl, bax, bağlayıq da bu söhbəti də. Yəni sən bu qadını qəbul edirsən? Dediyin qadın mənim ailəmdir. Mən onu çox yaxşı tanıyıram. Mən bilirəm o necə qadındır, necə insandır, necə anadır. Oğlum, atalar deyib ki, elin gözü tərəzidir. Ged bir cəmaatla görüş, maraqlan. Gör bu necə ailədir. Rüsvay olublar, bunlar el içində. Mənə heç nə maraqlı deyil. Mənə maraqlı olun ancaq Gülzardır, vəssalam. Mən sənə sözümü dedim. Əgər bu qadın sənə bu qədər əzizdirsə, belə ürəyin gedir onun üçün, ged ev tut, qıraq da, arvadını da apar, bir yerdə yaşayın. Ana, o bu evdən heç yerə getməyəcək. Elə şey də olmayacaq. Hava soyuq deyə üşüyərsən burada. Yox, üşümürəm. Çıxıb gedirəm. Nə? Necə yəni gedirəm? Atamla bugün son dəfə danışacaq. Amma bilirəm ki, mən heç vaxt bağışlamayacaq. Burada qalmağımın bir mənası yoxdur. Yalvarmayacağım ki. Atam mənə heç vaxt oğlu kimi qəbul eləməyəcək. Çünki o həmişə özünü fikirləşib. Muxtar əmi el adam deyil. Sən onu yaxşı tanımırsan, Nərgiz.
onun gururu her şeyden vacipti. Öz uşaqlarından. Mehmet uşaqlığım olmayıb ki. Başqalarının atalarını görürdüm də, uşağını məktəbə gətirəndə başını sığallayırdı. Amma mənim atam bircə dəfə də olsun məni məktəbə aparmayıb. Həmişə deyirdi ki, kişi özü gedər. Kişi. Uşaq idi mən hələ. Başqalarının atalarını görürdüm də, yanında uşağını hər yerə aparırdı. Amma mənim atam deyirdi ki, uşaq hər yerə gedə bilməz. Deyirdi, mən evdə olmayanda evdə bir kişi olmalıdır ya, yox, mən də olmasam cəmaat nə deyər? Muxtarın oğlu onu yiyə bilməz, Muxtarın oğlu ora gedə bilməz, bura gedə bilməz. Muxtarın oğlu, Muxtarın oğlu. Amma indi... İndi niyə demir Muxtarın oğlu? Çünki yeni özünü fikirləşir. Oğlu bunu zərərə saldı, getdi, sonra qayıtdı, gəldi, amma Muxtar onu bağışladı. Cəmaat nə deyər? Mənim atam götürə bilməz o sözü. Sənə bir söz deyim, Nərgiz. Bax, mənim bu vəziyyətdə olmağımın səbəbkarı atamdır. Bilirsən niyə? Çünki heç vaxt icazə vermədi ki, mən ömrümdə bircə dəfə də olsun səhv eləyim. Hər dəfə səhv elədiyicə gizlətdim ondan. Çünki qorxurdum. Sonra daha betər səhvlər elədim. Sonra yenə. Amma həmişə də günahım məndə görürdü. Çünki o heç vaxt deyə bilməz ki, özümdə olub səhv. Başda Nərgiz, sən də başımı ağrıtdım. Sən bütün bunlara qulaq asmağa məcbur deyilsən. Neynirik, söhbət edirik də. Kəş yəlimdən bir şey gəlsəydi. Bəlkə Muxtar əmi gələndə onunla mən özüm danışam, hə? Yox, lazım deyil Nərgiz. Özüm danışacam ondan. Uşaqlığımda da, gəncliyimdə də deyə bilmədiyim bütün sözləri üzünə deyəcəm. İstəyir, bak, vursun, öldürsün. Belə danışma. Qərarıyam, Nərgiz. Lazım gəlsə gedəcəm bu evdən. Daha belə davam edə bilməsin. Salam, əmi. Gördün? Heç üzümə də baxmadı. Bəlkə sonra danışasam. Məncə tələsmə. Yox. Bugün son qoyacam bu məsələyə. Yaxşı. Mən gedim içəri. Muxtar, gəl çəbi iç. Çə
Çok sağ ol. Bayaq geldin keçdin, hiç soruşa bilmədim. Bugün günün necə keçdi? Ne yaxşı tez gəlmişsin, mən dedim akşam ancaq gəlib çıxarsın. Ay Firuzara, o qədər də iş yoxdur. Sonra görək necə olacaq? Hə, inşallah yaxşı olar. Onu deyirdim, ay Muxtar. Oğlunu çağırma. Nə olub, ay Muxtar? Hirslənmişsən Cavidə? Qurban olum, onun xətrinə dəymə, Muxtar. Valla elədiyi hərəkətlərdən peşmə... Oğlunu çağır bura dedim. Yaxşı. Tez ol. Cavid. Atan səni çağır. Doğrudan lan. Nədin onu? Dedin, mən ondan danışmaq istəyirəm. Yox, imkan verdi ki, elə ağzımı açdım nəsə deyim, dedi ki, çağır gəlsin. Şey, yəqin deyəcək ki, çıx ged evdən. Lap yaxşı, danışıq. Nə olacaqsa olsun. Elə demə də, Cavid, qurban olum. Heç nə demə ona. Qoy nə deyir, desin sənə. Allah, sən qarışma, yaxşı? Sənə qurban olum, necə mən qarışmayayım? Bax, keçin dəfə ki, kimi əsəbləşdirəcəksən. Çıxıb geçsən bu dəfə, mən öləcəm. Onu istəyirsən, Firuza bizi tək qoy. Otur. Sən niyə gəlmirsən? Bu neçə illərdən sonra? İcazə ver, hər şeyi izah eləyim. De. Etap, belə yaşaya bilmərik. Bunun bir sonu olmalı. İki gündür buradayım. Məni evdən qovmursan. Amma özümə də baxmırsan. Neyinə məstirsən, ata? Əvvəl uşaq idim, qorxurdum sənə söz deməyə. Amma indi böyük adamım. Bax, oturmuşam qarşında. Nə sözün varsa de. Laf istəyirsən, nə bilim, vur, öldür, haqqında çatır. Amma susma, bir söz de. Mən gördüm ki, ailədən başqa yalandı. Həyatımda hər şey o qədər dağınıqdır ki. Böyüyə ehtiyacım var, ata. Sənə ehtiyacım var, ailəmə ehtiyacım var. Sən elə bilirsən, ailənin sənə ehtiyacı yoxdur. Fikirləşmirsən ki, ailəsini tərk edən adam bu dünyada xeyir tapmaz. Ha? Gəncəyə, fikirləşmə. Nə
Elə bilirsən, mənim həyatımda hər şey yaxşı idi. Mənim də həyatım alınmadı. O qədər çətinliklər yaşadım ki, cəzasını da çəkdim. Hər insanın səhvi ola bilər, ata. Sən elə bilirsən, mən əziyyət çəkmədim. Allah şeytana lənət eləsin. O hadisədən sonra bu ailədə hamının həyatı məhv oldu. Yox. Mən yatmaqdan qorxmurdum. Mən qorxurdum ki, bu ailənin başında heç kəs olmayacaq. Oğlum qaçmışdı. Mən də içərdə aylarla gözümə yol getmədim. Gözlərimə bax. İndi de görüm. Sən mənim yerim olsaydın, sən məni bağışlayardın. Hı? Ne desen haklısın. Razıyım. Gittim. Ama sonra özüm olmadı qayıtmağa. Her şey keçmişdir qaldı. Nə olub. İcazə ver yanında qal. Bax, gəl, hər şeyi sıfırdan başlayaq. Sənə sübut edeyim ki, mən çox dəyişmişəm. Səni bağışlayarım. Amma bilim ki, sən bu ailənin məsuliyyətini dərk edirsən. Namusunu, qeyrətini çəkirsən. Tamam, mən çox dəyişmişəm. İnan ki, ailəmin məsuliyyətini də necə lazımdır dərk eləyirəm. İcazə ver, yanında qal. Sənə sübut eləyim ki, oğlun necə dəyişib. Bilmək olmaz. Mənim ömrümə nə qədər qalıb. Elədir. Amma geriyə dönüb baxanda fikirləşirəm ki, axlaya bilim. Niyə mənim ailəm illərlə mənsiz qaldı? Mən nə günah işlətdim? Hə? Ailəmin başında bir adam durmadı. Bilmədim nə içdilər, nə yedilər. Bax, indi də nigaranım. Sən ümumiyyətlə bilirsən nigaralçılıq nədir? Narahat olmaq nədir? Hə? Bax, indi azadlıqdayam, yanındayam. İndi də mən nigaranım. Bilirsən niyə? Bir tərəfdən qızlarım və onların ailələrindəki problemlər, bir də sən. Bir də Nərgiz. Elə bil Allah, məni bağışlamaq üçün onun üstümə göndər. Onu dayaq durmaq üçün.
Seni bağışlayırım. Ama bir şartım var. Nergiz'le evlenmelisin.